Sizin yaşadığınız ev burada, hə? Bəli, burada. Aha, bir buna baxaq ki, evə nə olub ki, evdə nə fəsadlar var, deyirsiniz, yaşamaq mümkün deyil. Buyurun, baxaq. Hansı tərəfi dağılıb, deyirsiniz? Arxa otaqa. O tərəflər. Bir baxaq görək. Bir baxaq görək. Bu nə vaxt dağılıb? Keçən il hərbi xidmətdə olanda. Siz hərbi xidmətdə olan vaxtı eşitdiniz ki, eviniz dağılıb. Bəli, eşitdim, evim dağılıb. Hə. Burada, hə, dağılan. Aa, tamamilə yarısı yoxdur ki. Bəli, bəli. Burada nəsə xəsarət alan zad olub ailədə, yoxsa? Xeyr, olmuyor. Xəsarət alan olmayıb. Mən özüm hərbi hissədə olmuşam, elə bildim nəsə olub. Hə, amma heç nə olmuyor, xeyr, dağılıb. Elə bunlar da istəyirlər ki, nəsə olsun da, deyə. Hə. Gör nə vəziyyətdədir bura. Demək bir yaxından bir nəzər salaq. Burada ev olub da, onda otaq olub bura. Bəli, bura otaq idi, sonradan açdı. Sonradan açdı, bəli. Dağıldı. Hə, bu belə vəziyyətə qaldı. Bəli, bəli. Hə, bu, sən də həmin vaxtı hərbi xidmətli idin də onda. Bəli, hərbi xidmətli idin. Hə, onda ailəm bilər də indi. Yəqin, ah. Bir içəri baxaq. Buyurun. Vəziyyət nə yerdir? Yəni, əqqabın ürəmin. Bu otaqda elə yarısı gedib. Aa, bu, burada yani, orada tamam bərbat. O otaq gedibsə, bunu da aparır. Aa, bu, burada yaşamaq. Xeyr, yaşamaq. Burada təhlükədir. Bəli. Yəni, bu müraciət olunub da yəqin ki, sənin xəbərin var. Çox müraciət. Sən əskərlikdə olmuşsan da, sən indi. Qoy görək, anangil, baxım çəkeyim, anangil deyər də. Demək, sizin hazırda yaşadığınız yer bu burada, hə? Bəli. Işıq yoxdur buranın. Demək, burada yaşayırsınız. Bir dənə. Və bir bu otaqda 4 nəfər yaşayırsınız da hazırda. Bəli. Hazırda 4 nəfər. Aa, bu nə bərbad vəziyyətdədir bu. Demək, deyirsiniz, bu yeri sizə təklif eləyiblər də. Bunu niyə görə, nə vaxt təklif elədilər sizə kim burada qalmağı? Bu yeri haradasa, 2011-2012-ci ildə rayon icra hakimiyyətinin başçısı Mavin tərəfindən, Gəlməyim tərəfindən bələdiyyəyə bildirilib. O da heç bizə heç bildirilmədən, yəni başçının heç xəbəri olmadan, sadəcə müvəqqəti yaşamaq üçün deyib ki, müvəqqəti yaşasın, yəni təbii fəlakət. Deyirlər, təbii fəlakət olub, amma getsin müvəqqəti yaşasın. Yəni, yardım köməkləyib, rayon başçısı bu... O vaxtı təbii fəlakət vaxtında sizin eviniz olmadığına, yəni qəzalı olduğuna görə bəli. Siz müraciət etmişdiniz. Rayon İcra Hakimiyyətinin mavini Cəlil müəllim də deyib ki, bələdiyyə tapşırıb ki, gedin onlara müvəqqəti bir yer verin bəli, da. Ha? Ha, bu yerdə burada da. Ha? Bəli, burada da gördüyünüz kimi, yəni, heç bir... Heç... İnsan burada yaşlası yerdir, yaşlası yerdir. Yo, bərbat gündədir. Bəli, bu, yəni, hər bir şey, damı, örtüyləri, hamısı, içərisi, yəni, buna deyir, mənə deyir ki, gedin onun pul qoyduna, maya qonusuna, ged orada yaşa. Bəs siz demirdiniz ki, pulum olsaydı elə mən ev tikdirərdim də, sizə niyə müraciət edirdim ki? Dedim, onu da bir kəf dedim, getdim onun qəbuluna da, çox başlarım başlasın, görüşəm yerinin qəbulunda da oldum, sadəcə. Heç bir şey. Dedi, mən öz cümlədən maaşımı alıb verən deyiləm sənə, sən ev tikəsən özün üçün. Aa, bu sözü deyil. Yəni, rayon başçısı bu sözü deyiləsi söz deyil axı. Yəni, biz də Azərbaycan vətəndaşıyıq. Rayon icra hakimiyyəti şəxsən bu cür nə ifadələrlə sizə cavab qaytarır. Xəstə anamı aparmışam onun qəbuluna. Ayaqları tərpənə bilmir. Bunu baxaq görək, burada insan yaşayar, yox, buranı sizə təklif verib. Elə buranı veriblər də sizə ki, yəni müvəqqəti. Burada insan yaşaması yer deyil. İnsan burada nə tər yaşayır? Mənə deyir, ged orada pul qoycundan, oranı düzəltkinə, remont elə get yaşa. Deyirəm, pulum olsa elə evimi tikərəm də, yarımçılıq evim, imkanım olmayıb deyə evim yarımçılıq olur. Aydın da. Buradan əlavə
Yəni qalması yer yoxdur ki. Yox, bir də köhnə məktəb var. Yeni məktəb tikildi yerində deyə köhnə məktəb verdi. O da deyir, yenə bələdiyyə əli ilə dedi ki, gedib yaşasın. Onun da ki, yəni satışa çıxartdılar. Hərəsini, onun hər bir otağını 2500-3000-ə satdılar onu. Məktəbin. Bəli, məktəbin, köhnə məktəbin otağını. Yəni bir otağını 2500-3000-ə. O kim tərəfdən satıldı? O da elə rayon icra hakimiyyətinin başçısı Mavin tərəflərindən. Hə, rayon icra hakimiyyəti tərəfindən satıldı. Yaşılası yer deyil. Aydın da burada, bura bərbat, tam bərbat vəziyyətdədir. Burada necə yaşamaq olar? Onun üstünə bir baxaq görə. Bəli, damlısa damlısa. Nə gündədir burada? Yəni sizə demək eviniz olmadığına görə, yəni yaşayış durumunuz, vəziyyətiniz ağır olduğuna görə siz müraciət edirsiniz. Sizə bu cürünə dağınıq yeri məsləhət görürlər rayon icra hakimiyyəti tərəfindən ki, gedin burada qalın. Bəli, üstəlik müvəqqəti. Müvəqqəti mən hələ də müvəqqəti qala bilərəm burada. Yox, burada aydın məsələdir, qalınması yer deyil. Aydın. Aydın. Salam, xoş gəlmiş. Özünüzü təqdim edin. Fərziyevə xanım isə Hənifə qızı. Siz hara sakinsiniz? Bir onu da təqdim edin. Lerik rayonunun Perzəkücə kəndi. Haranın bir dəzə? Lerik rayonunun Perzəkücə kəndi. Aha. Siz redaksiyamıza müraciət etmişsiniz. Sizin müraciətiniz nə ilə bağlıdır? Müraciət eləmişəm 2011-dən. Evlə əlaqə müraciət eləmişəm. Yollarda qalmışam ki, mənə bir köməkli olsun. İcra hakimini. Bir daşdan, bir simindən. O mənə köməkli heç biri eləməyib. Xanım, bu gördüyümüz ev sizin evinizdə də? Bəli. Ora mən baxdım, oranın yarısı yoxdur, yarısı uçub. Siz indi hazırda bu mənzildə yaşayırsınız? Elə bir qəzalı vəziyyətdə yaşayırıq ki, elə tökülüb üstümüzə tökülür. Zəlzələdə töküldü üstümüzə, gecə saat 5-də çölə qaçmışsa uşaq qarşı. Neçənci ildə? Bu il. Ha, bu il kimdə? Bu il. Zəlzələ oldu, bir həftə bundan qabaq. Çöldə qalmışıq. Qorxumdan uşaqları içəri sala bilmirəm. Uşaqlar düzdür, mən yataq xəstəsiyəm. Uşaqlar gəlib hərə bir yanına mənlə yapışıb, məni çölə çıxardırlar. Xahiş edirəm, bilmirəm, nətər mənə bir köməkli eləyin. Başçıdan kömək istəmişəm, heç olmasa mənə bir daşdan, bir simindən bir köməkli eləyin. Mən demirəm, mən üçün ev tiksin, evimi bərpa eləsin. Köməklidir, məndə elə imkan yoxdur ki, mən sənin üçün ev tikim, ya sənə bir köməkliyim deyilsin. Kim deyir bunu? Başçımız deyir, rayon başçısı deyir. Adı necədir rayon icra hakimiyyətinin? Telman həmiləsi yadında deyir. Telman müəllim. Siz onun yanında olmuşsunuz şəxsən. Bəli, 2011-dən onun yanına gedib gəlmişəm. Keçən ilə qədər. Keçən ildən belə gedə bilməmişəm. Xəstə olduğuma görə maşına əyləşib gedə bilməmişəm. Uşaqlarım gedib. Uşaqlarıma da elə bir cavab verir. Mənə də elə cavab verib ki, heyvanı bir saat ged ev bitdik. Mən də onu demişəm, bir heyvanla əgər ev tikilsə, mən niyə gəlirdim ki bura? Elə heyvanımı satıb ev tikərdim.
İmkanım yoxdur. Siz rayon icra hakimiyyətindən ev istəmişsiniz, yoxsa ona daşından, qurdiyindən, simindən? Ev istəməmişəm, köməkli istəmişəm. Aha, mənə kömək. Bəli, gəlib, nümayəndələr də gəlib. Gəlib özü baxıblar, deyiblər ki, bu yaşamaq olar burada. Axı, mümkün deyil. Gəlib özləri deyiblər, yaşamaq olmaz, sonra deyir ki, yaşa yenə. Bunu nətər bilmək, daş ev deyil. O torpaqdır, kərpicdir, köynə evdir. Özləri gəlib deyib, yaşamaq olmaz. Sonra da deyirlər ki, hazırıyı bunu düzəldir, təmir eləyib yaşamalıysa. Mən nətər təmir eləsəydim, təzə ev tikərdim. İmkanım yoxdur, başıma dönüm. Siz ailədə neçə nəfərsiniz? Biz ailədə 6 uşaq, bir də ana. Atasız, qadın olaraq uşaq atasız böyətmişəm uşaqları. Boya başa çatdırmışam, hərbi xidmətə də bu dağılmış evdə bəyəldib hərbi xidmətə yola salmışam. Demişəm basçıya, bəs mən onları o evdə hərbi xidmətə yola salıram. Mənə qayıdıb deyib, hər vətəndaşın borcudur ki, uşağı bəyəldib onu hərbi xidmətə yola salsın. Mən də dedim ki, o torpağı, vətəni qorumaya uşaq gedir. Axı, mən onun da anası, bacısı təhlükə, qazalı vəziyyətdə yaşayır. Ona nə deyirsən? O, mənə dəxli yoxdur. Hər kəsin borcudur, borcun yerinə yetirməlidir. Bunu imkan dairəsində sizdən xahiş edirəm. Mənə bir köməkli olsun ki, bu uşaqlarım üstə tökülməsin. Yəni, ümumiyyətcə köməkli yetməyib, yoxsa hər hansı bir, o deyirsiniz, nümayəndələr gəldi. Əgər nümayəndələri gəlib baxıbsa, hər hansı bir söz deməyib sizə ki, falan şey köməkli edərik sizə, ya 5 kişə simet verərik, ya dəmir verərik, bunları demir. Bunları demir. Mən də demişəm ki, köməkli eləyim. Belə qaldırmışam, heyvanımız adını satmışam. Belə qaldırmışam uşaqlarım. İndi imkanım yoxdur, o, evim də dağılıb. Sizin bu, burada yarımçıq gördüyüm, buranı yeni inşa elətdirmişsiniz də, yəqin. Bəli. Öz vəsaitiniz hesabına. İndi siz istəyirsiniz ki, rayon icra hakimiyyət tərəfindən ən azından sizə biraz köməkli, maddi köməkli olunsun ki, bunu başa çatdırasınız da, yəqin. Bu cür nədir qeyd edirsiniz? 2015-ci ildə, ilin avqustun əvvəlində həmən o uşağım getdi onun yanına, başçının yanına, qəbulünə. Dedi, mənə yarımçılıq qaldırmışam, heyvanlarımı satmışam, mənə köməkli eləyin. Dedi ki, mənim imkanım yoxdur, sənə kömək eləyim. Gəldi imkansız, onun istədiyi qızı 3 il idi istəyirdi, istədiyi qızına görə qızı verdilər, o özünə qəsd elədi. Sizin övladınız? Bəli. Özünə qəsd elədib, onun tikdiyi evdir, yarımçılıq qalıb 3 ildir. Həmin övladdır? Həmin övladdır. İndi də mən də yataq xəstəsiyəm. Uşaqlarım dolandıra da bilmirəm. Ev elə yoxdur ki, mən uşaqlarım onu bərpa eləsiniz evin. Yəni, İmkan istəyirəm. Yəni, durumunuz da nəzaqlı bir durumdasınız. Bəli. Amma bununla belə rayon icra hakimiyyəti tərəfindən sizə heç bir köməkli olmayıb. Heç bir köməkli olmayıb. Məktubu da yazmışıq neçə illərdir, Mehriban Əliyevə də yazmışıq. Cavab orada nə isə gəlib, onlar mənə yazıblar, başçı qəbulundan gəlib mənə, deyib ki, o ailə köçürülsün. Kim köçürsün məni, hara köçürsün? Mənə bir məktəb deyiblər, satdılarından sonra məktəbi deyiblər, hamı otaqlar satılıb. Bir məntəqə deyiblər öz kəndimizdə, o da uçulub, bu da qaza vəziyyətdədir. Heç yerdə mənə imkan yoxdur, ancaq onların sözü gedir ki, biz kömək deyirik ki, filan yerə gedin, köməkli yoxdur. Demək, burada sizə deyiblər ki, burada bir məktəb var, ora köçməlisiniz. Köçməli. Oranı satdılar deyirsiniz. Onları da satılıb. Bəli, mənə orada... Rayon icra hakimiyyət tərəfindən deyirsiniz. İndi hər kimdən satılıb yoxdur. Də, indi icra hakimindən də olmalıdır. Aha. Kimdən olmalıdır, satılıb bu məktəbdə. Oralar satılıb. Bəli, otaqlar satılıb. İndi qalmışıq elə qəzi vəziyyətində bu yağış... Təhlükədir, bu evdə yaşamaq təhlükədir. Onların bəhanası da budur ki, deyir ki, bəs o torpaqdır, çiğ kərpicdir, daş olsaydı, biz onu bərpa eləyərdik, ev tikərdik çoxdan indi siz üçün. Axı, mənim bu dağılmış evdir də, indi mən torpaq olsun, hər nədir, mən də vətəndaşım, Azərbaycan vətəndaşıyım də. Mən Mehriban Əliyevə məktub yazmışam, onun cavabı ora nə gəlib desə onlar bilirlər. Onlar mənə hissə deyirlər ki, sən köçürülməlidir oladır. Yəni siz bununla bağlı
ölkə prezidentinə, vitsə prezidentə məktublar yazıb, məktub yazmışıq. Rayon icra hakimiyyətinə gələndən sonra tam özləri istədiyi formada yazıb göndərmişik. Yazmışıq. Yazmışıq, indi onlar burada nətər onu dəyişirlər, mənə deyirlər ki, oradan köçməlisən. Hara köçməliyəm, özüm də qalmışam ortalıqda. Oradan köçməlisiniz. Siz bilirik, sizin səhhətiniz artıq yol vermir, xəstəsiniz. Ən azından övladınız getsin, biz desin ki, necə köçək, hara köçək, bir yer verin ki, köçək. Bəs burada yaşamaq olmursa, bizə yer verməlisiniz ki, biz ora müvəqqəti köçməliyik. Axırıncı, keçən il getdim, bəs dedim mənə, heç olmasa, bir rayonda hazır əgər evdən, köynə də olsa, axır biz yaşaya biləkdir orada. Uşaqlarım işləyib, ya bərpa eləyəndən sonra evin, biz köçərik evimizə. Deyir ki, yoxdur. Hələ gör, o oranlərdə mənə bu cavabı verdi, bunu deməliyəm mən. Hələ gör, nümayəndələr nə dedi. Hələ gör, o oranlərdə aptekdən zaddan var, bir dənə verin, qoy yaşasınlar özü üçün. Güya bunu... Bunu kim dedi sizə? Elə başçı dedi, güya bunu nə tərdiyim, nə tərdiyim, bunu yozdu, bu sözü mənə dedi. Məni elə bir ki, qovma kimi, neçə dəfələrlə getmişəm, qovma kimi. Deyir, lazım deyil, belə sözlər çıxıb getdiyini. Axırda da dedim ki, bəs mənim uşağım da bura gələndən sonra özünə qəst eləyib. Çünki imkanı olmadı evin tikməyinə. İstədiyi qız 3 il idi, götdü başqasına, o da özünə qəst elədi. Ağır bir faciədir bu ki, yəni nişanlı olasan, deyələr ki, onun imkanı yoxdur, evi yoxdur. Öz aralarında uşaqlar nişanlı idilər. Öz aralarında, 3 il idi, düzdür, mən böyüklər getməmişdi, hər əşyanı, hər onun üçün nə tərdiyim, əşya vurdurmuşdu, komplet, hər şey var idi öz aralarında, başqasına sonra onu verdilər, qızı verdilər, o özünə qəst elədi. Yəni, sizin övladınız da artıq sıxışdıra bilmədi ki, onların imkanı yoxdur, yoxdur da, imkanı. Bu cür nə vəziyyətdədir, ona görə artıq intihar yolu. İntihar yolunu seçdi özünə. Məni də qoydu bu halda, bu xəstə canımla. Bu haldan, bu qəzadan rayon icra hakimiyyətinin xəbəri varmı? Olacaq, necə yəni yoxdur. Mən getmişəm, demişəm, dərdimi danışmışam. Bəs mən 6 uşaq böyətmişəm atasız. Mənə kömək hökumətdən, bir köpük mənə kömək olmayıb. Başçıdan, ya gerisindən, heç kimlə. Deyir, hökumət sənə uşaq pulu verir, onlara atasız pulu. Dolanırlar. Dedim, atasız pulu da verir, hökumət kömək də eləyir. Necə yəni? Mən bir xəstə ana 6 uşaq böyətmişəm. Mənə heç olmasa bir köməkliyə evə, bir əşyə köməkliyəm. Eləməyiblər, heç bir köməkliyə olmayıb. Rayon icra hakimiyyəti neçə ildə işləyir, bilmirsiniz? 10 ildən, 10 il olar. 10 il olar. 10 il olar, bəli. 5 il, 5 il idi, 5 il qalır, 5 ildə gəldi üstünə 10 il olar. Yəni 10 il olar, siz 10 il müddətində ondan heç bir kömək görməmişsiniz. Görmədim. Ondan heç bir kömək görmədim. Həm də ki, getdiyim yerdə də, nə bilim, göndərib, nümayəndələrini də göndərib, gəlib baxıblar, yenə də deyib ki, yaşamay olar. Sizcə bu evdə yaşamay olar? Yox, mən artıq baxdım indi bunu olanın altında. Gördüm ki, burada ümumiyyətlə yaşamaq tam təhlükədir. Mən onun uçmaq təhlükəsi var bu evdə. Üstün qoymurdum kəsməyə, evin otaq gedəndən sonra onun kümün ayırmaq istəmədim, krişəsin. Neçə ildə uçub o evin, sizin yarısı neçə ildə uçdu? 2011-də. 2011-ci ildə o evin yarısı uçdu? Yarısı uçulmuşdu. Gördüm mən onu. Bəli, 2017-də də keçən il, oktyabrın 14-ü idi, 15-i o töküldü, getdi, dağıldı. Kümü qaldı ancaq ayaq istə. Onu da tez bazar gəlib kəsdilər, yəni qəzalı vəziyyətdə onu görsələr, cinayətdir. Kim gəldi? Fərqalarda Allah nazirliyini istəyir. Fərqalardan gəlmədi, bələdiyədən gəldi. Kənsəvitin sədri gəldi, bələdiyə sədri gəldi, kənsəvitin gəldi. Fərqalardan da gəldilər ki, köməkli pəhlələri gətirdilər, kəsib onu ayırdılar, dedilər ki, yamadılar onları, yaşamaq olar indi. Oranı kəsdilər, yamadılar ki, yaşamaq olar. İndi sizcə
burada yağdığı qar heç yerdə yağmır. Metrədən çox yağır. O qara o dözür, dözmür. Tam təhlükədir. Demək, həmin vaxtı bələdiyyə sədri də burada olub. Burada olub. Kənd icra nümayəndəsi də burada olub. Burada olub. Onların yəni nəzarəti ilə o kəsilib. Kəsilib, onlar kəsiliblər. Aydındır. Aydındır. Bələdiyyə sədri nəsə bir belə bir sizə burada köməklik göstərib, yoxsa? Bələdiyyə sədri də yox, elə gəlib, elə o da köməkli eləyib. Küləy də elə dağıtmışdı kümün, dəmirlərin. Köynə dəmirlərin yamatdırdıydı o da. Həmin o yan tərəfdə. Bəli, yamadılar. Onu yamadılar, çıxdılar. Çıxıb getdilər. O deyir ki, mənim əlimdə başçı eləməlidir. Başçı da ki, Lənkərana da müraciət eləmişik. Kamaləddin nümayəndə gəlib neçə dəfələrinə. Fövqəladə. Neçə dəfə gəliblər. Deyir ki, başçı sərəncam verməlidir. Biz gəlib burada bərpa eləməli gerisi. Kömək eləməliyik. Başçı da deyir ki, başçı eləməlidir, sərəncam verməlidir. Başçı da sərəncam vermir. Nəyə görə? Dərdim bilmirəm. Bilmirəm nəyə görə? İmkanı yoxdur, Lənkəran kömək eləyir. Nəyə görə bu sərəncam vermir, onu da bilmirəm. Lənkəran da fövqəladə hallarla kömək eləyir. Bəli, polis də neçə nəfər gəliblər. İki dəfə, üç dəfə gəliblər. Qədalı haldır. Yəni, burada hər an təhlükə ola bilər. Bu aşar sizin hər hansı birbiz xəsarət ala bilərsiniz. O zaman sizə köməkli olmayacaq bəyən. Bə, onu gözləyirlər də. Deyir ki, ölən olsun, xəsarət alan olsun ki, biz köməkliyik. Hətta onu da. Onu da deyiblər. Xəsarət olunmalıdır, biz köməkləməliyik. Bu xəsarət olandan sonra mən o köməyi nə edirəm? Aydındır, biz... Şüdürəm. Prezidentə. Bizim kanal vasitəsilə buyurun, müraciət edin. Xahiş edirəm prezidentə. Mehriban Əliyevə bir ana kimi, o da anadır. 6 uşaq atasız böyütmüşəm. Körpəykən ata çörəyi yeməyiblər. Mən də elə bir xəstə, yataq xəstəsiyəm. Adı belə danışmaya imkanım yoxdur. Xahiş edirəm, mənə bir köməkli eləsinlər, mənim uşaqlarımı çətinlikdən çıxarsın, onlara bir köməkli eləsinlər. Ev barədə köməkli istəyirəm. Müraciət də eləmişəm, məktub da yazılıb Mehriban Əliyevəyə. Amma cavabı mənə səhv gəlib, düz gəlməyib. Yox, bugün ölkə rəhbəri hər zaman məmurlara öz tövsiyəsini verir ki, xalqa xidmət etsinlər. Yəni, buna rəğmən, əgər rayon icra hakimiyyəti prezidentin ehtimadını doğrultmursa, onda rayon icra hakimiyyətinin günahıdır. Elə bir vəziyyətdə olur ki, biz deyirik ki, başçı gələcək rayona, biz gedək dərdimizi deyək. O, imkansızdır. Ya ölməlisən, ya öldürməlisən. Bir sözlə, yəni, rayon icra hakimiyyəti ümumiyyətcə sizi kömək eləmir. Olmur, kömək yoxdur mənim üçün. Bilmirəm, dərdim də bilmirəm ki, mən bunu da ona hətta dedim, 3 uşaq orada böyütmüşəm, hələ salda. Mən ona heç olmasa, ona görə mənə bir köməkli eləyim. Olmadı, köməkli yoxdur. İndi bu vəziyyətdə bir ayımız qalıb, bəlkə də bu ayda da bu yağıntı tutur, kəsilmir. Elə bir yağışlar, qarlar sentyabr ayında qarlayır burada. Biz nə tək çətin vəziyyətdə olaraq onu bir Allah bilir. Vallahi. Aydın dediyim öyle. De budur, xayiş edirəm. Sizdən də, prezidentdən də, Mehriban Əliyevədən də, hamısından xayiş edirəm ki, mənim uşaqlarıma bir köməkli olsun. Köməkli əli uzatsınlar. Bir ana kimi xayiş edirəm. İnşallah, ümid varıq ki, sizin bu çıxışınız efirə gedəndən sonra hər hansı bir köməklik Lerik rayon üzrə hakimiyyət tərəfindən sizə olunar. Yəni, bugünə qədər olmayıbsa, yəqin ki, bundan sonra olunar. Bu efirdən sonra nəsə bir götürərlər özlərində bir nöqsanlar ki, onu aradan qaldırarlar. İnşallah, ümid edək. İnşallah. Çox sağ olun. Sağ olun.